Qan təzyiqi yüksək olanda mütləq onu endirmək lazımdır. Çünki əgər siz düşünürsünüzsə ki, bu normaldır, əslində bu normal deyil. Müəyyən həddən sonra qan təzyiqi yüksək olanda, o yüksəklikdə qalmağa davam edirsə, yəni öz-özünə enmirsə və ya dərman təsiri ilə yenmirsə, bu orqanizmə çox zərərdir. Və ürək mənşəli, böyrək mənşəli və digər mənşəli olmağından asılı olaraq qan təzyiqini endirmək üçün istifadə olunan dərman preparatları fərqli ola bilər, fərqli olur, tam başqa qrup preparatlar olur. Buna görə də əvvəlcə həkimə getmək lazımdır, müayinə olunmaq lazımdır. Qan təzyiqinin səbəbi bilinməlidir və təzyiqin səbəbi bilinəndən sonra kardioloq, terapevt ona uyğun şəkildə müvafiq dərman preparatı yazmalıdır və həkim nəzarətində baxılmalıdır ki, yaxşılaşır yoxsa yox, nəticələr həkimə bildirilməlidir və ondan sonra qərar verilməlidir ki, bu dərman bu xəstəyə uyğundur yoxsa yox.